Ümumdünya Səhiyyə Təşkilatı son 28 gündə dünyada COVID-19 hadisələrinin 63% artdığını bildirib. Muğayn TV xəbər verir ki, bu barədə Ümumdünya Səhiyyə Təşkilatının həftəli epidemioloji hesabatında deyilir. Qeyd edilib ki, iyulun 17-sindən avqustun 13-ünədək 1,4 milyon yoluxma halı qeydə alınıb. Əlavə edək ki, yaranmış vəziyyətlə əlaqədar artıq Biden administrasiyası Amerikalıları COVID-19-a qarşı peyvənd olmağa çağırıb. Kaliforniya, New York və Georgia məcburi maska rejimi tətbiq etməyə başlayır, deyə ABŞ mediasının yaydığı məlumatda bildirilir. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğayn TV.